ABŞ-a köçən və orada çalışan Azərbaycanlı jurnalist Natiq Atakişiyev evlənib. Milli Az axşamaza istinada xəbər verir ki, o, telejurnalist Andrew Kordner adlı bəylə nikaha girib. Natiq fevralın 15-də evlənsə də məlumatı bugün açıqlayıb. Qeyd edək ki, Natiq Atakişiyev uzun müddət Azərbaycanda televiziyada çalışıb. Bir müddət öncə ABŞ-a müxbir kimi ezam olunub. Hazırda xarici media qurumunda Amerika müxbiri kimi fəaliyyət göstərir.